Formula 1 üzrə Azərbaycan Grand Prix-si əvvəlki illərdən fərqli olaraq tez başlayacaq. 12 iyunda keçiriləcək yarış saat 15:00-da start götürəcək. Xatırladaq ki, Bakıda keçirilmiş əvvəlki 5 yarışın başlanma saatı 16:00 və ya 17:00 olmuşdu. Qeyd edək ki, Formula 1 üzrə Dünya Çempionatının 2022-ci il mövsümünə sabah Bəhreyndə start veriləcək. Azərbaycan Formula 1 üzrə 8-ci, Formula 2 üzrə 6-cı mərhəliyə ev sahibliyi edəcək.